Realdasız, hazırda biz Bakının Nərimanov rayonunda Keşlə bazarının yaxınlığında yerləşən yanğın baş verən restoranın yaxınlığındayıq. Qeyd edək ki, burada yanğın baş verib. Hazırda yanğının nə səbəbdən baş verdiyi içəridə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən araşdırılır. Qeyd edək ki, yanğınla bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Məlumatda bildirilir ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhər Nərimanov rayonu Əliyar Əliyev küçəsində restoranda yanğın olması barədə məlumat daxil olub və Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları və bölmələri yanğının baş verdiyi ünvana cəlb olunublar. Hazırda mən sizə göstərmək istəyirəm. Əməkdaşlar içəridə də son işləri görürlər. Artıq demək olar yanğın tam söndürülüb. Lakin yanğının törədə biləcəyi fəsadların qarşısını almaq üçün onlar orada təhlükəsizlik tədbirlərini gücləndirirlər. İçəridə də olduğu kimi çöldə də Fövqəladə Hallar Nazirliyinin işçiləri bu dəqiqə hər an yanğın təhlükəsinin yenidən başlaması üçün onun qarşısını almaq üçün ən son işləri görürlər. Qeyd edək ki, burada da gördüyünüz kimi Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları da bura cəlb olunub və yanğının nədən baş verdiyi hazırda araşdırılır. Yanğının nədən baş verdiyi tam açıqlanandan sonra tam təfərrüatı ilə Real Televiziyasının efirində biz sizə ən son məlumatda çatdıracağıq.